Salam əziz dostlar ve değerli izleyiciler, yeni videoda her birinizi salamlayıram. Dünənki videodan sonra bir dostumuzun yazdığı kommenti de burada göstereceğim. Ümumiyyətlə bu videonu əsasən Macaristan ve Polşa arasındaki farklarla başlamak istedim, ama bu Macaristan ve Polşa arasındaki farklar hansı da yaşlı, təhsil üzrə, həm yaşam üzrə, bunu növbəti videoda mən göstereceğim. Ama bu videoda mən sizlərə göstermek istediğim bir mövzu var. Ümumiyyətlə Polşaya gitmenin en rahat yolu necə gitmiyorlar ve esas mesele xarici köçmək isteyenler için diğer yollar ve en lazımı az bütçeyle gidebileceğimiz yollar hansılardır, bunları göstereceğim ve size bir şey deyim ki, evvelki ile indiki dövr arasında, yani ben belə bir şey deyim, 2018-2019'da gidebileceğimiz universitetler, mesela deyək ki Polşada hər hansı bir universitet götürək, məsələn istənilən bir universitet, deyək ki illik təhsil haqqı 1000 avro etsə, indi hal-hazırda bəzi universitetlərdə təhsil haqqı qalxıb. Düzdür, hal-hazırda bəzi universitetlərdə həmçinin də necə deyim, təhsil haqqı aşağıdır, həmçinin də pulsuz ixtisaslar tapa bilərsiniz. Nəysə, bu haqda danışacağam. Ümumiyyətlə Polşaya getmənin ən rahat yolları və ən əsas məsələ orada özünüzə necə həyat qura bilərsiniz, bu haqda mən sizə bir məlumat verəcəm. Deməli, həmçində öz üzərimdən bir misal çəkəcəm. Mən Polşaya 2019-cu ilə getmişəm və sırf getdiyim yolda təhsil yoluydu və düşünürdüm ki, düşünürəm ki, ən rahat yolda təhsil yoludur. Səbəb niyədir? Çünki təhsil yoluyla siz həm rahat işləmək, oturma almaq və s. bu şeylərə görə rahatdır. Amma siz işçi vizası ilə viza almağınız indiki dövrdə çox çətindir. Mənə desələr ki, işçi vizası yoxsa təhsil, hal-hazırda, məsələn, 3 il əvvələ mən işçi vizasına getməyə məsləhət edərdimsə, amma hal-hazırda məsləhət etmirəm. Çünki vizadan kəsilmə ehtimalınız, yəni 50% var. Amma təhsil vizasında 90% vizadan kəsilməyəcəksiniz. Yəni bu sizin sənədlərə baxır, gedəcəyiniz universitetin background hissəsinə baxır, həmçində dil səviyyəsinə baxır. Ümumiyyətlə Polşaya getmə ən rahat yolu təhsil yoludur. Bəs bunu necə etmək olar? Təhsil yoluna getmək üçün İlk növbədə siz ixtisasınıza baxmalısınız. Həmçində Polşada müəyyən təqaüd proqramları var ki, düzdür, biləcək Polşada o qədər güclü təqaüd proqramları yoxdur. Yəni necə yoxdur? Çünki Polşa elə bir ölkədir ki, yəni burada siz az büdcə ilə də yaşaya bilərsiniz, həmçində işləyə bilərsiniz. Düz əvvələ baxanda müəyyən qiymət artımları hiss olunur, o başqa məsələ. Məsələn Polşada siz məsələn Azərbaycanda deyək ki 3000-4000 universitetlər var ki, hansı ki mən həmişə tələbələr deyirəm, gedib orada oxumadansa gedib Polşada hər hansı bir universitetdə oxumaq 1000 dəfə yaxşıdır. Məsələn belə deyim sizə, məsələn Polşada siz 1500 avroluq, yəni 2000-3000 manata yaxın universitet tapa bilərsiniz, onların yarı təhsil haqqısını ödəyərək müəyyən intervyulardan keçdiniz, rahat şəkildə gedə bilərsiniz. Yəni ən rahat yollardan biri budur. Və hansı universitetlər var? Onların siyahlarını da indi hal-hazırda sizlər üçün göstərəcəm əlbəttə ki. Növbəti əsas məsələ nədən ibarətdir? Növbəti ən əsas məsələ də ondan ibarətdir ki, gedən zaman hansı şəhərə gedəcəyinizi müəyyənləşdirməlisiniz. Yəni belə bir şey deyim. Məsələn mən VSB deyirəm də, yəni WSB universitet. Yəni VSB universitetinə gedəndə mən Dabrov filialına getmişdim. Yəni açıq deyim ki, heç məsləhətli deyil yəni. Dabrov filialı yaxşıdır. Demirəm, əvvəlkən baxanda yaxşıdır, amma orada siz iş tapmağınız biraz çətindir. Siz Katovicə yaxın qala bilərsiniz, amma iş imkanları Qdanskda, Krakovda, Varşavada, Lodzda və ya da Vroslovda falan daha üstündür. Amma Katovicdə deyə bilmərəm, amma Dabrovada, Sosnovicdə bunlarda demək olar ki, imkanlar azdır. Yəni gedəcəyiniz universitetin yerini də müəyyənləşdirin ki, o harda yerləşir. Onun məsələn VSB-nin Krakow filialı var. Məsələn mən məsləhət edirəm ora getməyə. Demək olar qiymətlər də eynidir. Və növbəti ən əsas məsələ nədən ibarətdir? Deməli mənə yazırlar ki, bəs təhsil vizası ilə gedən zaman bizim iş tapmaq yəni şansımız nə qədədir? O məsəl var ki 20 saat işləməyə falan. Əslində onlar düz söhbətdir, amma belə bir şey deyim, normalda tələbəsiz deyə əlbəttə ki az bir maaşa normalda tələbələri olsa işlədirlər. Yəni Liboy ölkədə belədir. Yəni siz orada rahat iş tapa biləcəksiniz dediyim kimi. Sadəcə ən əsas məsələ burada təhsil vizasını ora yola düşməkdir. Növbəti əsas məsələ bəzən vizadan kəsilirlər, foundationa müraciət edirlər. Və məsləhətim nədir? Foundationa müraciət etməyin. Çalışın ki
ingilis dilini öyrənin. Yəni bu xaricə gedirsinizsə ingilis dilini öyrənməlisiniz. Belə bir məsələ. İngilis dilini bilmədən bir ölkədən digər ölkəyə getmək həqiqətən ağılsızlıq olar. Yəni çalışın ki ingilis dilinizi inkişaf etdirin. Çünki bu sizin üçün həqiqətən də çox vacibdir. Və Polşaya getmək istəyirsinizsə ən rahat yolu Polşadakı ucuz universitetlərdir və yaxud da pulsuz universitetlərdir. Mən hamısını paylaşacağam. Orada da rahat şəkildə görəcəksiniz. Yəni bu şeyləri etməklə çox rahat şəkildə Polşaya gedib yaşayıb yarada həmçində işləyə bilərsiniz, həmçində təhsil ala bilərsiniz. Çox sağ olun.